Əziz dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi Gəncə şəhərində ən ucuz maşınlar bizdə. Bu günlərim sizlərə 2 CDI 4 gözü çəkib paylaşırıq. Maşınımızın kosmetikası yerində sadəcə bir dənə patresində yüngül çat və yüngül xərclər tələb olunur. Mart ayının 23-ü, bugün həm 23-üdür. Mart ayının 23-ü və mart ayının axırına vaxtı var. Buna vaxt qoyuruq niyə? Çünki ucuz qiymətə deyirik ki, vaxtından əvvəl satılsın. Maşınımızın yüngül xərcləri nədir? Uzaq yerdən bizi izləyən dostlarımıza ətraflı çəkib göstərirəm ki, gələndə burada narazı bizdən qalmasın. Bu bir dənə maşın deyil ki, mən satam aradan çıxam. Bura bizim daim iş yerimizdir. Biz də çalışdığımız qədər müştəriləri razı salmalıyıq. Və gəlməmişdən qabaq onlara maşınları ətraflı başa salmalıyam ki, onlar hər zaman bizi izləyəndə orada məmnun qalsın və bizi bəyənsinlər, dəstək olsunlar. O baxımdan da çalışdığım qədər ətraflı məlumatları bildiyim, gördüklərim maşının probleminin hamısını sizə bərbaşdan deyim. Aldığınız maşını, pul saydığınız maşını biləsiniz. Və 2 dizel olan bu maşınımızın kosmetikalarında problemlərin hamısını sizə bir-bir göstərirəm. Gözəl qardaşımız yanındadır və birbaşa yəsindən sizlərə indi ətraflı məlumat verəcəyik. Maşınımızın ili nədir? 98. 98, 2-2, motor, korobka problem var. Normal. İli 90. Son qiymət, elə qiyməti birbaşa yəsinin öz nömrəsini. Nə qazan istəyirik, nə bir şey. Əlaqə nömrə nədir? 050, 380, 30 00. 30 00. Bu birbaşa maşın yəsinin öz nömrəsidir. Nə sizdən şirnilik istəyirik, nə də bir şey. Sadəcə olaraq yaxın adam olduğuna görə, bir dəstək olduğuna görə heç bir şey istəmirik. Alsanız da, satsanız Allah xeyrinizi versin. Buna son qiymət nə deyək? Son qiymət 8500. 8500, 98, 98, 98, 2 CDI. Kimə lazımdırsa gördünüz birbaşa öz nömrəsini deyildi və gözəl qardaşımın elə öz şəxsi maşınıdır. Maşınımız göz qabağında. Aşıma inanmıram, yoxdur. Ulduzlar yerindədir çünki lükü yoxdur, salon səliqəlidir. Klima kontrol kondisionerdir, maşınımızın salonu normaldır. Və dəyərli dostlarım, 8500 manata mart ayının axıracan vaxtı var. Mart ayının, öpürəm qadan qalıb. Mart ayının 23-ü çəkdik, paylaşdıq. Təcili zəng edin, vaxtında gəlin aparın. Satılandan sonra da zəng eləmək üçün dəyərli qardaşımız və maşın var idi. Gəlin aparın da. Ünvan Gəncə şəhəri Yarmarkanın yanı. Əlaqə nömrəsində birbaşa özü dedi. Gözəl qardaşımız, əgər lazım olsa profillə də əlaqə saxlayın. Nə dəstək lazımdır canla başlan qulunuzdan. Son 8500. Heç bir problemi yoxdur. Ünvan Gəncə şəhəri Yarmarkanın yanı. Öpürəm sizləri, var olun.